Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Müğənni Nazənin Lotu Quli ləqəbi ilə tanınan mərhum qanuni uğru Nadir Səlifovun qızı ilə bircə fotosunu paylaşıb. Axşam az xəbər verir ki, şəkillərdə kriminal avtoritetin ailə üzvləri də yer alıb. Nazənin paylaşımına bu sözleri yazıb. Allah quli qardaşa rəhmət eləsin. Yeri cənnət məkan olsun. Allah ailəsinə səbir versin. Quli qardaş ölməyib. O, ürəklərdə yaşayır. Bəzən həyatda elə günlər, elə anlar olur ki, bir araya toplaşıb, həm deyib gülürük, həm də kədərlənirik. O günlərdən biri. Qeyd edək ki, Lotu Quli ləqəbli Nadir Səlifov 2020-ci il avqustun 20-sində Türkiyənin Antalya şəhərində otellərin birində güllələnib. Onu yaxın adamı Xan Əhmədli Niski qətlə yetirib. Lotu Qulinin bir oğlu, bir qızı var.